Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeyiniz xayiş olunur. ASTV'nin emektaşı işğaldan azad edilmiş Kəlbəcərdən reportaj hazırlayıb. Redaktor Nöqtas haber verir ki, reportaj zamanı o, UDI vətəndaşlarımızla birlikte Xudavəng Manastır kompleksində olub və onların ibadətlərini izləyib. Çekiliş zamanı manastırda ibadet etmek için xüsusi icazə almış ermeni keşişlerle mübahisə də yaranıb. Onlar Alban udilərin ibadetine mani olmak istəsələr də, yekunda vətəndaşlarımız tarixi kilisədə ibadetlerini ediblər. Ermənistan və Azərbaycan arasında əsir və itkin düşmüş hərbçilərin siyahlarının mübadiləsi aparılır. Publika.az xəbər verir ki, bu barədə Ermənistan Başnazirinin müavini Tigran Avinyanın ofisindən bildirilib. Qeyd olunub ki, münaqişə tərəfləri öz vətəndaşlarının siyahlarını Beynəlxalq Qırmızı Xaç Komitəsinə onların qarşılıqlı şəkildə geri qaytarılması məqsədilə təqdim ediblər. Hazırda siyahlarının yekunlaşdırılması prosesi gedir. Ölkələr hər şeydə razılığa gələ bilməz və hər hansı bir dövlətə münasibətlərdə fərqli mövqələr də olacaq. Publika.az TASA istinadlı xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Aralıq Dənizi Roma Dialogu beynəlxalq konferansında çıxışı zamanı deyib. Türkiyə ilə heç bir əsaslı fikir ayrılığımız yoxdur. Əminəm ki, Rusiya ilə Türkiyə arasında münasibətlər öz siyasətini reallaşdırmaq üçün iki müstəqil ölkənin birlikdə necə çalışdığına nümunədir. Onlar heç kim qarşısında əyilmirlər, ultimatum irəli sürmürlər, kənardan təsirlərə məruz qalmırlar. Odur ki, Türkiyənin NATO-ya üzvlüyü bizim üçün heç də maniyyə deyil, deyə Lavrov vurğulayıb. "2783 şəhidimiz var. Qürurumuz, fəxrimiz, namusumuz, bu günümüz və sabahımız. Şəhidim ruhun şad olsun. Atam, qardaşım, oğlum, məkanın cənnət olsun. Bütün Azərbaycanın qəlbində döyünür sizin ürəyiniz. 2783 igid, qalib savaşçı, sizə can borcumuz var." Pravda.az-ın xəbərinə görə bunu Türkiyədə həbsdə olan Palmalı Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov deyib. "Siz vətən qarşısında borcunuzu yerinə yetirdiniz. Biz rahat yaşayaq deyə, torpaqlarımız, namusumuz düşmən tapdağı altında qalmasın deyə siz şəhid oldunuz. Siz vətən üçün yaşayıb şəhid oldunuz. Amma bilin, siz torpağın altında deyil, qəlblərimizdəsiniz. Cənnətdəsiniz, məkanınız cənnətdir. Haqqını halal et şəhidim. Vətən sağ olsun." Mənsimov əlavə edib. Rus sülh məramlıları Qarabağda sülhü qorumaq üçün hər şeydir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Rusiya Müdafiə Naziri Sergey Şoygu deyib. O bildirib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi və BMT-nin Qaçqınlar üzrə Ali Komissarlıq Ofisinin nümayəndələri ilə qarşılıqlı əlaqə qurulub. Nazirin qeyd etdiyi kimi, sülh məramlı kontingentinin münaqişə zonasına gətirilməsi bölgədəki vəziyyəti normallaşdırmağa imkan verib. İmzalanmış üç tərəfli atəşkəs bəyanatının şərtlərinə hörmət edilir. Qeyd etmək istərdim ki, hərbçilərimiz peşəkarcasına hərəkət edir və bölgədə sülhün qorunması üçün hər şey edirlər. Rusiya Müdafiə Nazirliyi rəhbərinin sözlərinə görə 30 mindən çox erməni Qarabağa qayıdıb. Bundan əlavə Rusiya hərbi qulluqçuları ərazini və yolları partlayıcı maddələrdən təmizləyirlər. 50 hektar ərazi və 17 kilometrdən çox yol təmizlənib. Mindən çox partlayıcı obyekt zərərləşdirilib. Laçın dəhlizi və Xankəndinə gedən magistral yolun 28-ci kilometr hissəsi təmizlənib. Mülki nəqliyyat vasitələrinin hərəkəti bərpa edilib. Bundan əlavə, Şərqi Hərbi Dairənin müasir avadanlıq və əməliyyat bölmələri ilə təchiz olmuş tibbi dəstəsi Qarabağda yerləşdirilib. Mütəxəssisləri şəxsi heyətə və yerli əhaliyə tibbi yardım göstərməyə başlayıb. Şoygu həmçinin qeyd edib ki, sülh məramlıların köməyi ilə Ermənistanla Azərbaycan arasında ölənlərin mübadiləsi də davam edir. Fransa Macronun rəhbərliyi altında çox təhlükəli bir dövr yaşayır.
Axar.az xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Onun sözlərinə görə, Fransa ATƏT-in Minsk qrupunun həmsədri kimi öz etibarını itirib. Emmanuel Macron ölkəsi üçün problemə çevrilib. Fransaya Macrondan tezliklə xilas olmağı tövsiyə edirəm, Erdoğan bildirib. Dekabr ayında Ural Hava Yolları aviyaşirkəti Rusiya vətəndaşlarını vətənlərinə çatdırmaq məqsədi ilə Bakı-Moskva marşrutu üzrə 3 çaster reysi həyata keçirəcək. Redaktor.az xəbər verir ki, reyslər Rusiya vətəndaşı olan və ya Rusiyaya giriş hüququna malik, habilə koronavirusa dair testdən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlərin daşınması üçün nəzərdə tutulub. Çaster reysləri dekabrın 12-si, 19-u və 26-sı Heydər Əliyev Beynəlxalq Aeroportunun 1-ci terminalından həyata keçiriləcək. Hatırladaq ki, noyabrın 26-sından etibarən Aeroflot aviya şirkəti də Rusiya vətəndaşlarının daşınması üçün Bakı-Moskva marşrutu üzrə çarter reysləri həyata keçirir. Uçuşlar həftədə 2 dəfə cümə axşamı və bazar günləri icra olunur. Paşinyanın reytingi Ermənistanda sürətlə düşüb. Bu proses davam etməkdədir. Oxu24.com xəbər verir ki, Sputnik Armeniya saytı yaydığı məlumatda qeyd edib ki, əhalinin 45% bugün Paşinyanın istefasını istəyir. Sayt qeyd edib ki, Paşinyanın reytingi 2020-ci ilin iyulunda 85% olduğu halda bugün bu rəqəm 38% inib. Əhalinin böyük əksəriyyəti onun istifasını tələb edir. Qeyd edək ki, 44 günlük müharibədə ağır məqlubiyyətə uğrayan Ermənistan məcbur qalaraq təslim olma aktını imzalayıb. Sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks-hücum əməliyyatı başladı. Həmin vaxt ölkəmizdə müxtəlif təxribatların qarşısını almaq üçün komendant saati elan olunub. Xəbər verdiyimiz kimi 44 gün davam edən vətən müharibəsinin dayandırılması ilə bağlı Azərbaycan, Rusiya və Ermənistan arasında 3 tərəfli bəyanat qəbul edilib. Bugün hər kəsi maraqlandıran məsələ Azərbaycanda komendant saatının bitəcəyi və döyüşə cəlb edilən könüllülərin nə zaman evə buraxılacağı ilə bağlıdır. Yeni Sabah.az xəbər verir ki, bununla bağlı danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, komendant saati ilə bağlı məsələ cənab prezidentin səlahiyyətində olan məsələdir. Nə qədər ki, hərbi vəziyyət davam edərsə, komendant saatı da davam edəcək. Komendant saatı hərbi vəziyyətə əməl edilməsində istifadə olunan meyarlardan biridir. Ona görə də hərbi vəziyyət davam edənə qədər komendant saatı da qüvvədə qalacaq. Açığı komendant saatının nə zaman ləğv ediləcəyi ilə bağlı fikir səsləndirməkdə çətinlik çəkirəm. Bu məsələ Ali Rəhbərliyin səlahiyyətindədir. Bununla bağlı daxil olan bütün informasiyalar mövcud vəziyyət təhlil olunur və ondan sonra qərar verilir. Ali Baş Komandan nə zaman uyğun görərsə, o zaman komendant saatının ləğv edilməsi ilə bağlı fərman imzalanacaq. Burada imzalanan bəyannamədən sonra Ermənistan tərəfi hər vəclə Azərbaycan sakinlərini qıcıqlandırmağa çalışır. Bütün bunlar informasiya terroru vasitəsilə həyata keçirilir. Əsas plan belədir ki, Azərbaycan cəmiyyəti qazanılan zəfərə şübhə ilə yanaşsın, nəticədə hakimiyyət inamsızlıq yaradılsın, ölkədə xatikə vəziyyət hökm sürsün, nəticədə fürsətdən istifadə edərək Azərbaycanın azad etdiyi torpaqlar yenidən geri qaytarılsın. Təsadüfi deyil ki, Ermənistanın politoloqları 44 günlük müharibə ərzində dəfələrlə müsahibə verərək gizlətməyiblər ki, 1990-cı illərin əvvəllərində məhz Azərbaycandakı xaosdan istifadə edərək torpaqlar işğal etməyi bacarıblar. Bəs qarşı tərəfin indiki planları nədən ibarətdir? Ermənistan rəhbərliyinin Ermənistan cəmiyyətini sakitləşdirmək üçün işlətdiyi hilə ifadələri. 1. Qarabağdakı ermənilərə rus pasportları veriləcək. 2. Oranın icra rəhbərlərini biz seçəcəyik və hamısı erməni millətdən olacaq. 3. Ermənistan 20 min azərbaycanlını məhv edib. 4. Tezliklə Fransa sülh məramlıları da bölgəyə gələcək. 5. Qarabağda Ermənistanın institut və universitetlərinin filialları açılacaq. 6. Biz Azərbaycana yox, Türkiyə, İsrail və Pakistanı uduzmuşuq. 7. Şuşanı Ermənistan hakimiyyəti yox, Qarabağın yerli erməniləri satıb. 8. Tezliklə Ermənistan ordusunu müasir silahlarla təcrid edəcək və bu məqlubiyyətin əvəzinə çıxacaq.
Qarabağda bir nizami ordunun digər nizami orduya qarşı müharibəsi gedirdi. Suriyalı muzluların hazırlıq səviyyəsi onların yalnız partisan əməliyyatlarında az-çox səmərəli iştirak etməsinə imkan verir. Buna görə də onlar Azərbaycana gərək deyildilər. Publika.az xəbər verir ki, bu sözləri Nasionalnaya Abarona jurnalının baş redaktoru Igor Karatchenko Vzglyad qəzetinə müsahibəsində deyib. Ekspert vurğulayıb ki, güya birinci olaraq hücuma keçən Suriyalı döyüşçülərin özlərini güllə qabağına atması erməni təxribatının uydurmasıdır. Karatchenko 2-ci Qarabağ müharibəsindəki itkilər barədə Bakının məlumatına şübhə etmir. Nasionalnaya Abarona jurnalının baş redaktoru deyib, müharibə başa çatıb və bu rəqəmləri gizlətmək Azərbaycana artıq gərək deyil. Əgər müharibənin xüsusiyyətini, istifadə olunan silah-sursatını nəzərə alsaq, itkilər çox aşağı olub. Təkcə mən yox, hərbi sahə üzrə olan başqa mütəxəssislər də təəccübləniblər ki, Azərbaycan tərəfi bu qədər az itkilər hesabına qələbəyə nail olub. Onun fikrincə Azərbaycanın öz əsgər və zabitlərinin həyatını qoruması bir neçə amil sayəsində mümkün olub. Birincisi, Bakı ən müasir silahlanma növlərindən, xüsusən zərbə pilotsuz uçuş aparatlarından fəal istifadə edib. Onların sayəsində Azərbaycan ordusu əvvəlcə ermənilərin müdafiə xəttinə şiddətli və yüksək dəqiqlikli artilleriya və hava zərbələri indirib, yalnız bundan sonra piyada bölmələri döyüşə qoşulub. İkinci, strateji amil isə əsas zərbənin istiqamətinin uğurlu seçilməsidir. Karatchenko deyib, ermənilər gözləyirdilər ki, əsas zərbə mərkəzdə Ağdam şəhəri istiqamətində yaxud da birbaşa bütün təmas xətti boyunca indiriləcək. Azərbaycan əsas zərbəni cənubda endirdi. Orada müdafiə xəttini yardı və dayanmadan irəliyə, şimala doğru, Şuşa şəhərinə çatana dək hücuma keçdi. Şuşanın süqutundan sonra isə məlum olduğu kimi tərəflər Rusiyanın vasitəçiliyi ilə döyüş əməliyyatlarının dayandırılması barədə razılığa gəldilər.